Azərbaycanın Bəlucistan əyalətində kömür şaxtasında baş verən atışma zamanı azı 11 işçi həlak olub, daha 3 nəfər yaralanıb. Oxu24.com xəbər verir ki, bu barədə yerli hakimiyyətə istinadən Sinxua agentliyi bildirib. Yaralılar xəstəxanaya çatdırılıb, onların vəziyyəti haqqında məlumat verilmiş. Qeyd edilir ki, hadisə ilə bağlı təhqiqat aparılır. Hücuma görə məsuliyyəti hələ heç bir qruplaşma üzərinə götürməyib. Hörmətli izləyicilər, xəbərə keçməzdən əvvəl videonu son dərəcə bəyənmənizi xahiş edirik. Qarabağ artıq Ermənistan deyil. Axaraz xəbər verir ki, bunu Qarabağdakı separatçı erməni general Aşavir Qaramyan deyib. O, erməniləri yuxudan oyanmağa çağırıb. Qaramyan Azərbaycan hərbi siyasi rəhbərliyinin Zəngəzurun boynuna kəndir saldığını və onu özünə çəkdiyini də vurğulayıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Protez-Ortopedik İstehsalat və Rehabilitasiya Mərkəzi Respublikamızın bölgələrində yaşayan əlilliyi olan şəxslərə səyyar formada xidmətlərini davam etdirir. Əs Müdafiə Nazirliyinin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya Şöbəsindən Yeniyavaz Kama verilən məlumata görə, mərkəz tərəfindən daha 20 nəfər əlilliyi olan şəxsə təkərli oturacaqlar yaşadıqları şəhər və rayonlara aparılaraq təqdim edilib. Həmin rayonlarda yaşayan digər bir qrup əlilliyi olan şəxsə də 12 reabilitasiya vasitəsi verilib. Əlilliyi olan şəxslər ehtiyac duyduqları reabilitasiya vasitələrinin elə öz yaşadıqları bölgələrə gətirilib onlara verilməsinin narazılıqlarını bildiriblər. Ötən gündən etibarən sosial şəbəkələrdə Giziri Ağadədə Hacıyevin qəzaya düşməsi barədə xəbərlər yayılır. Yeniyavaz.com Qafqazinfoya istinadla xəbər verir ki, məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Ehsan Zahidov hadisənin ötən ilin dekabrın 25-də Yasamal rayonu ərazisində baş verdiyini bildirib. O qeyd edib ki, iki maşın işıqforun yol kəsişməsində toqquşub. Nəticədə avtomobillərin birində sürücü qismində olan Ağadədə Hacıyev və digər avtomobilin sürücüsü Orxan Abdurrəhmanov ağır bədən xəsarətləri ilə xəstəxanaya yerləşdiriliblər. Hazırda hər iki şəxs xəstəxanadadır. Bununla bağlı Yasamal rayon polis idarəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi qaldırılıb. Hazırda istintaq tədbirləri davam etdirilir. Hacıyevin vurulandan sonra üstündə olan mobil telefonunun və pulunun oğurlanması məsələsi ilə bağlı isə istintaqda araşdırmalar aparılacaq. Bundan sonra məsələyə aydınlıq gətiriləcək. Hazırda Abdurrəhmanovun vəziyyəti ağır, Hacıyevin vəziyyəti isə orta ağırdır. Qeyd edək ki, Prezident İlham Əliyevin ötən il noyabrın 11-də bir saylı klinik tibbi mərkəzdə müharibədə yaralanan qazilərə baş çəkmişdi. Həmin görüşdə qazi Hacıyev də iştirak edib. Həmçinin Giziri ötən ilin dekabrın 24-də Prezident İlham Əliyev tərəfindən Cəbrayılın azad olunmasına görə medalı ilə təltif edilib. Sentyabrın 27-sində başlayan vətən müharibəsində şəhidlik zirvəsinə ucalan qəhrəmanlardan biri də Xızır rayonunun Xələnc kənd sakini 25 yaşlı kəşfiyyatçı Gizir Natiq Əli Muradoğlu Verdiyevdir. Yeniyavaz.com APA TV-yə istinadən bildirir ki, o 5 fevral 1995-ci ildə Xızır rayonu Xələnc kəndində anadan olub. 1 sentyabr 2001-ci ildə 9 illik Xızır rayon Xələnc kənd məktəbində təhsil almağa başlayıb. 2010-cu ildə həmin məktəbi bitirərək Sumqayıt Texniki Kollecində kompüter şəbəkələrinin və hesablama texnikasının təmiri və servis xidməti ixtisası üzrə təhsilini davam etdirib. 2013-cü ildə təhsilini bitirərək Tərtərdən saylı hərbi hissədə həqiqi hərbi xidmətə başlayıb. 2015-ci ilin yanvar ayında hərbi xidmətini başa vurub. 2016-cı ilin aprel döyüşləri zamanı könüllü olaraq orduya qoşulmaq qərarına gəlib və Bakıda 3 ay kurs keçərək xidmətə başlayıb. Xüsusi təyinatlı kəşfiyyat bölüyündə hərbi xidmətini davam etdirib. Bu il sentyabrın 27-sində döyüş yoldaşları ilə birlikdə işğaldan azad olunan Murov yüksəkliyinə bayrağımızı azan sədaları altında sancaraq xalqımıza ilk qələbə sevincini yaşadıq. Natiq çətin şərtlərdə, soyuq havada 3 gün açsız qalaraq bayrağı müdafiə edib və bayrağın müdafiəsi uğrunda gedən döyüşlərdə oktyabrın 1-də qəhrəmancasına şəhid olub. O, vətən torpaqlarını azad, bütöv görmək istəyirdi. Elə bu amal uğrunda da şəhidlik zirvəsinə ucaldı. Vətən müharibəsində Xələnc kəndinin ilk şəhidi olan Natiqin atası Əli Murad Verdiyev oğlunu uşaq vaxtlarından hərbiyə maraq göstərdiyini və arzusuna çatdığını deyib. Şəhid olana qədər döyüşlər vaxtı onun harada olmasından xəbərimiz olmamışdı. Şəxsən onunla danışa da bilmirdim, soruşa da bilmirdim. Hərbi sir kimi yerini deyə bilmirdilər. Ancaq sonradan bildik ki, o, Murov yüksəkliyi uğrunda gedən döyüşlərdə şəhid olub. Çox səmimi idi, mehriban idi, qayğıkeş idi. Ürəklərə yol tapardı.
Eyni sözləri də orada deyirlər ki, hamı ilə yaxşı ünsiyyət qururdu. Vətən borcunu öz canından üstün tutan balasının yoxluğuna hələ də inanmayan bir ana var bu evdə. Səyyara ana, anası Səyyara xanımla hər dəfə danışanda ağlama başını dik tut, biz vətən borcunu yerinə yetirməyə gəlmişik, deyirmiş şəhidimiz. Ağlayırdım, dedi, ağlama. 28-i bir dəfə zəng vurub deyib. Uşaqlar axtarmışdı onu ki, mama pisdi. Danışdı, dedi, ağlama. Az qalıb gəlirəm. Ancaq deyirdi televizora, bax, yaxşı şeylər deyəcəklər. Fəxr duyuram oğlumla, gürür duyuram. Çünki öz istədiyi yolu idi, öz istədiyi peşə idi, öz istədiyi iş idi. Amma ana olaraq çətindir mənim üçün. 25 yaşlı kəşfiyyatçı Gizir Oktyabrın 3-də Hələnç kənd qəbristanlığında dəfn edilib. Xidmət etdiyi müddətdə bir sıra fəxri fərmanlarla mükafatlandırılan Natiq Verdiyev ölümündən sonra vətən uğrunda və Suqovşanın azad edilməsinə görə medalları ilə təltif edilib. Hazırda Qarabağda atəşkəs yaranıb. Rusiya sülhməramlıları meydandadır. Birgə monitoring mərkəzi qurulur. Məqsəd davamlı sülh və sabitliyə nail olmaqdır. Report xəbər verir ki, bu fikirləri Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu dekabrın 29-da Rusiyalı həmkarı Sergey Lavrovla görüşdən sonra birgə mətbuat konfransında bildirib. Altılıq formatında bütün imkanlarımızı səfərbər etməyimiz lazımdır. Bu addımlar atıldıqca davamlı sülh yarada biləcəyik. Bölgədəki əlaqələr normallaşacaq. Hörmətli İlham Əliyev Ermənistana sülh əlini uzatdı. Xoş niyyətli olduğunu göstərdi. Hörmətli Prezidentimiz Rəcəb Tayyib Ərdoğan da dəfələrlə bildirib ki, davamlı sülh olarsa əlaqələrimizi normallaşdıra bilərik, deyə Çavuşoğlu bildirib. Çavuşoğlu fəaliyyətlərini Azərbaycanla əlaqələndirəcəklərini də vurğulayıb. Biz elə bir nəticə görmək istəyirik ki, orada sülh yaratmağımıza, monitoring mərkəzi formalaşdırmağımıza ehtiyac qalmasın. İşğaldan azad edilən Azərbaycan ərazilərində təhsilin inkişafı ilə bağlı tədbirlər xüsusi əhəmiyyət kəsb edir. İlk növbədə həmin ərazilərdəki təhsil ehtiyacları müəyyənləşdirilməli, mövcud təhsil infrastrukturunun vəziyyəti qiymətləndirilməli və fəaliyyətin təşkili ilə bağlı planlar hazırlanmalıdır. Report xəbər verir ki, bunu Təhsil Nazirinin mavini Firudin Qurbanov deyib. O bildirib ki, işğal olunmuş ərazilərdə mövcud problemlərin həlli üçün ciddi tədbirlər görülməli. Ekoloji və mədəni irs nümunələrinin vəziyyəti təhlil olunmalı, təbii resurslardan səmərəli istifadə, ətraf mühitin mühafizəsi məsələləri prioritet istiqamətlər arasında ön sıralarda olmalıdır. Qarabağın ekoloji terora məruz qalmış və işğaldan azad olunmuş Azərbaycan ərazilərinin bərpası istiqamətində məktəblilərin ekoloji, regional, diyarşünaslıq və mədəniyyət haqqında bilik və bacarıqların artırılması, onlarda vətənpərvərlik ruhunun formalaşdırılmasına və gücləndirilməsinə müsbət təsirini göstərəcək. Firudin Qurbanov həmçinin xatırladıb ki, Ermənistanın Azərbaycana qarşı təcavüzü nəticəsində işğal edilmiş ərazilərdə 4,6 milyon kitab fondu olan 927 kitabxana, 808 mədəniyyət sarayı, klub və mədəniyyət evi, 85 musiqi və rəssamlıq məktəbi, 100 mindən artıq eksponatın toplandığı 22 muzey və muzey filialı, 4 rəsim qalereyası, 4 teatr müəssisəsi, 2 konsert müəssisəsi, 8 mədəniyyət və istirahət parkı, Qarabağ münaqişəsinə qədər dövlət qeydiyyatına alınan 700-dən artıq tarix və mədəniyyət abidəsi erməni vandalizminin qurbanına çevrilib.